Xoş gəldiniz. Bu videoda qrafiklərlə istiqamətli törəməyə baxacağıq. Burada çoxdəyəşənlilik funksiyanın qrafiki verilib. f(x,y) = x^2y. Son bir neçə videoda istiqamətli törəmə, onun tərifi və qradientlə işlənməsi haqqında danışdıq. Onu qurmaq üçün əlimizdə vektor ola bilər. Bu halda vektor xy müstəvisindədir. Vektoru 1,1 olaraq götürək. İstiqamətli törəməni qradient işarəsi ilə yazırıq. Vektor üzərində ox ilə adlandırırıq. Funksiyamızı isə eyni komponentləri alacaq Bu funksiyaya daxil olanlar dəyişəndə funksiyanın necə dəyişməsini göstərir. Bu deməkdir ki, biz qrafı hər hansısa müstəvi ilə kəsə bilərik. Amma müstəvi mütləq ki, x-y oxlarına paralel olmalı deyil. Bunu xüsusi törəmədə də itmişdik. Sabit x və ya sabit y dəyəri olan müstəvi götürmüşdük. Amma bu müstəvi bizə vektorun hərəkət istiqamətindəki dəyişiklikləri göstərir. Qrafı ki, müstəvi boyunca kəsirik. Müstəvinin qrafiki kəsən yerlərini rəngdə göstəririk. V vektoru x-y üzərindədir. O bizə qrafiki kəsmə istiqamətlərini və müstəvinin istiqamətini göstərir. Vektor XY müstəvisi üzərindədir. O 1 1-dir və diaqonal istiqamətini göstərir. Bütün müstəvini götürüb qrafikdən keçiririk. İstiqamətli törəməni göstərmək üçün qiymətlər götürərək başlayırıq. Onu mənfi -1 -1-də edək. Koordinat başlanğıcından keçən müstəvi seçmişik. Qiymətlər müstəvi zərində olmalıdır. Bu istiqamətdə də bir xətt ola bilər. Onu geri və ya irəli çəkə bilərik. Onu bucaq əmsalı olaraq götürə bilərik. Onu bucaq əmsalı kimi götürəndə bizim vektorumuz vahid vektor olur, yəni 1-ə bərabər olmalıdır. Bu halda istifadə etmək daha asandır. Sadəcə vahid vektor olaraq düşünürük. Bura gələndə 1-1 demirik. Vektor eyni istiqamətdə olur, amma onun uzunluğu var və bu halda kök altında 2/2 olur. Burada kök altında 2/2 olacaq. Diqonal ilə bunun niyə doğru olduğunu düşünə bilərik. Vektorun uzunluğu var və 1-ə bərabərdir. Vektor bu istiqaməti göstərir. Onu -1, -1 nöqtəsində qrafik üzərinə çəkə bilərik. İşarəldiyimiz yerdən keçəcək. Bu nöqtə olacaq. Yuxarıdan baxsaq -1, -1 nöqtələrini görərik. Bu nöqtədə bucaq əmsalı qoysaq toxunan xətt alınacaq. Bu əyriyə toxunan xəttdir. İstiqamətli törəmənin bu bucaq əmsalını verməsinin səbəbinə baxaq. Digər işarə istiqamətli törəmənin nə olduğunu bilməkdə çəhməyə edə bilər. Leibniz işarəsi f və Leibniz v kiçik bir itələmə baş verir. Bu itələmə və istiqamətinə xüsusi törəmə kimi olur. Nəticədə yaranan funksiyanın qiymətində nə dəyişiklik yoxdur. Qrafikin hündürlüyü qiyməti azaldırmı? Başlanğıc dəyişiklik sıfıra çatır. Son dəyişiklik sıfıra çatır. f-nin vey nisbəti toxunan xəttin bucaq əmsalını verir. Bu işarəni istifadə etdik. Delta indeksində vey isə daha çox hesablamalar zamanı bizə kömək edir. f-nin qradiyenti ilə vektorun skalyar hasilini yazırıq. Bunun nəyə bənzədiyini görmək üçün həll edək. Fərqli rəng işlədəcək. F-nin gradyenti xüsusi törəmələri olan vektordur. O, F-nin x-a görə xüsusi törəməsi və F-nin y-a görə xüsusi törəməsi olur. Həll edək. x-a görə F-nin xüsusi törəməsi. Stəy dəyişəndir. y sabitdir. Onun xüsusi törəməsi 2 * x * y olur. 2 * x * y. Amma y-a görə xüsusi törəmədə y dəyişən, x sabit olur. Sabitin törəməsi vur dəyişən. Sabitin törəməsi 1-ə bərabərdir. x * 1 x-ə bərabərdir. -1 -1 nöqtəsində edək. 2 vur -1 vur -1 2-dir. -1-in kvadratı isə 1-dir. Bu qradientimizdir. Yəni qradient F vur V-ni hesablayanda 2 1 alınır. Qradiyenti bizə lazım olan nöqtədə hesablayırıq. V-nin özü ilə skalyar hasilinə baxaq. Kök altında 2/2 və kök altında 2/2. İlk 2 komponenti vururuq. 2 vur kök altında 2/2 kök altında alınır. İkinci komponentləri də vururuq. Bir vur kök altında 2 böl 2. Kök altında 2 böl 2 alınır. Bu cavabımız və bucaq əmsalımızdır. Amma bu vektor vahid vektor olanda işləyir. Bu barədə istiqamətli törəmənin nə olduğu haqqında olan videoda danışmışdıq. V-ni 2 dəfə kiçildək. V-nin əvəzinə 2V haqqında danışsa, sizə necə olacağını göstərim. F 2V boyunca istiqamətli törəmə götürək. Hesablayaq. F-nin qradiyenti ilə 2 vur vektorun hasilini tapırıq. Bir-birinə vururuq. Hamısını birgə yazırıq qiyməti 2-yə vurmuş oluruq. törəmə 2-yə vurulmuş olur. Amma bunu istəmirik. Çünki bu halda V istiqamətində etməyə əvəzinə bu müstəmlini görürük. Amma 2 V istiqamətində etmişdik. Bu eyni müstəvidir. Eyni bölməmdir. Göründüyü kimi hər şey qarışıq olur. Bucaq əmsalı haqqında düşünəndə bu çox önəmlidir. V istiqamətindəki qrafikin bucaq əmsalının formulasında istiqamətli törəmə ilə feylə V-nin skalyar hasilini tapıb V-nin qiymətinə bölürük. Bu həmişə diqqət etməli olduğumuz bir yerdir. Onunla istiqamətli törəmənin vahid vektor istiqamətində olduğundan əmin oluruq. Bəzi adamlar istiqamətli törəməni bununla, yəni vahid vektorla izah edir. Məncə onlar bucaq əmsalına nəzərən düşünərək bunu edirlər. Amma mən bunu xoşlamıram. Bucaq əmsalının dəyişmə sürətini nəzərən düşünürlər. Qrafik yanaşma çox yaxşıdır. Vizuallaşdırma, təsvir etmə də həmçinin. Amma unutmamalıyıq ki, çox dəyişənlilik funksiyaları tək yol qrafik deyil. Bel istiqamətində və V-nin 1 olmadığı yerlərdə itələmə də ola bilər. İtələmə ölçününü göstərmir, amma o miqyaslı vektoru göstərir. İstiqamətli törəmənin izahi videosuna baxa bilərsən. Amma məncə bunlar istiqamətli törəmə haqqında yaxşı biliklər oldu.